Bu il keçiriləcək buraxılış və ali təhsil müəssisələrinə qəbul imtahanlarının vaxt cədvəli açıqlanıb. Müstəqil.az xəbər verir ki, bu barədə Dövlət İmtahan Mərkəzi məlumat yayıb. Tam orta təhsil səviyyəsi 11 illik üzrə buraxılış imtahanları 2 zona üzrə 9 və 15 mart tarixlərində keçiriləcək. Abşeron, Sumqayıt və Gəncə şəhərlərində yerləşən məktəblərin şagirdləri yol hərəkətinin sıxlığını azaltmaq məqsədi ilə imtahanı 2 fərqli gündə verəcəklər. Peşə liseylərinin məzunları isə təhsil aldıqları şəhər və rayonların imtahan gününə uyğun tarixlərdə iştirak edəcəklər. Sumqayıt və Abşeron ərazisində fəaliyyət göstərən peşə liseylərinin məzunları üçün imtahan martın 9-na təyin olunub. Ümumi orta təhsil səviyyəsi 9 illik üzrə buraxılış imtahanlarının isə 3 zona üzrə 5, 12 və 26 aprel tarixlərində təşkili nəzərdə tutulur. Dövlət İmtahan Mərkəzi bildirib ki, zonalar üzrə şəhər və rayonların siyahısı imtahandan təxminən 1 ay əvvəl açıqlanacaq. Ali təhsil müəssisələrinə qəbul imtahanlarında iştirak etmək istəyən bütün abituriyentlər üçün qeydiyyat prosesi, ərizə qəbulunun birinci mərhələsi 18 fevraldan 5 martadək aparılacaq. Əvvəlki illərin məzunları üçün qəbul imtahanının birinci mərhələsi aprelin 19-da keçiriləcək. Birinci, ikinci, üçüncü və dördüncü ixtisas qrupları üzrə ali məktəblərə qəbul imtahanlarının ikinci mərhələsinə hazırlıq məqsədi ilə sınaq imtahanları may ayında təşkil ediləcək. Həmin ixtisas qrupları üzrə qəbul imtahanlarının ikinci mərhələsinin birinci cəhdi isə may-iyun aylarına planlaşdırılıb. Bu mərhələdə iştirak üçün qeydiyyat aprel-may aylarında həyata keçiriləcək. Qeyd edək ki, imtahanların ətraflı qrafiki ilə Dövlət İmtahan Mərkəzinin təqdim etdiyi rəsmi cədvəl vasitəsilə tanış olmaq mümkündür.